Bax, olmuş hadisə. Bunu bir nəfər özü şahid danışır. Deyir, bir müəllim yoldaşımız var idi, İslam ölkələrinin birisinə baş verən. Yay tətilində hamımız dincəlməyə gedərkən o müəllim yoldaşımız gedə bilmədi. Nəyə? Ağ xəstəlik tutulmuşdu. Nə idi o ağ xəstəliyi? Xərçən xəstəliyi. Deyir ki, səbir edəcək. Dedi ki, mən səbir edəcəm. Əlbəttə bu Allahın hökmüdür. Getdi xəstəxanaya, dərmanlarını aldı. Ondan sonra dedi bir gün yatanda yuxuda gördüm ki, yuxuda mənə deyildi ki, şəfa tapmaq istəyirsənsə Salavatda sarıl. Gözəl bir yuxu. Deyir dilimdən düşürmədim deyir. Baxdı şəhrin 1 ay sonra getdim deyir yoxlanmağa sanki də heç bir şey qalmamışdı məndə. İzi əsar əlaməti də qalmamışdı. Baxın səhərlərdən biris deyir ki, bir gün cümə namazından sonra qonşumu gördüm. Yaşlı bir insan 60 yaşında gördüm ki, qəm kədər içisinə. Dedim nə olub sənə? Dedi sənin qonşuna bu binada mən Kirada qalıram. Binanın sahibi mənə deyib ki, evi tez tərk et, yaxınım gəlir. Mən də evdən çıxmalıyam, yeni ev tutmaq üçün o ev, ölkədə qayda var ki, 6 ay əvvəl 6 ay əvəlin pulunu əvvəlcən alırlar. Mənə əvvəlcədən verməyə bu qədər imkanım da yoxdu. Birdən mənə xəbər verdi. Qəm küssə içərisindeyim. Cümədən sonra dözmədim. Bir tacirin yanına getdim. Dedim ki, qonşumda belə bir hadisə baş verib. Dedi ki, bunun həlli məndə. Dedim, necə? Dedi mənim bir Xeyli bir vəqfim var. Orda 4 otaqlı ev var. Gəlsin, ömrünün sonuna qədər pulsuz qalsın. Təmir olunmuş, içərisi mebelindən də döşənmiş. Zəng elədim, "Ey falan kəs, müjdəliyirəm səni." Dedi, "Nə oldu? Problemi həll olundu." "Düş həyətə gəlirəm." Həyətə getdim, danışdım ona. Əvvəl deyir, kədərdən ağlayırdı. Bu dəfə sevincdən ağlayırdı. Dedi, "Allah həm də olsun." Dedim, "Yaxşı, bu gün sən nə əmələtmisən?" Dedi Allah and olsun ki, süf namazından sonra bu hədisi xatırladım. Uve ibn Kəbbin peyğəmbərimizin öyrətdiyi dilimdən düşürmədim salavatı. Hətta deyə ta yuxu tutdu, yattım deyir. Yəni səhər ta əsr namazına qədər. Dedim bu qısa müddətdə sənin problemi həll olundu. Baxın Allah vəd edir. Səlmir qəbindən kim edərsə, Allah onun bütün sıxıntılarını aradan qaldırar.